Vətəndaşların rahat gediş-gəlişini təmin etmək, yük və sərnişin daşınmasını yaxşılaşdırmaq istiqamətində dövlət başçısının verdiyi tövsiyə və tapşırıqlara əsasən, ölkə boyu 40 kənd və qəsəbələr arası avtomobil yollarının yenidən qurulması işləri sürətlə və yüksək keyfiyyətlə davam etdirilir. Bakı şəhərində bu çərçivədə icra olunan layihələrdən biri də 10,3 km uzunluğunda olan Binəqədi Mehtəbat-Fatmayı Göradil avtomobil yoludur. Hazırda sözü gedən avtomobil yolunun 3,9-cu kilometrlik hissəsinin, daha dəqiqi Binəqədi Mehtəbat hissəsinin yenidən qurulması işləri aparılır. Binəqədi Mehtəbat yolu uzun müddət idi ki, əsaslı şəkildə təmir olunmurdu. Nəticədə yolun hərəkət hissəsində qabarmış və deformasiya uğramış ərazilər yaranmışdı. Üstəlik yol boyu piyada səkilərinin olmaması vətəndaşların xüsusən payız-qış mövsümündə gediş-gəlişində çətinliklər yaradırdı. Artıq bu problemlər geridə qalır. Belə ki, eni 9-11 metr arası dəyişən yolun yenidən qurulması işləri çərçivəsində köhnə asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb. Zərərli olan hissələrə yol yatağının yararsız quruntu qazılaraq çıxarılıb. Daha sonra qazılmış ərazilərə karbonat materialı tökülərək kipləşdirilib və yolun hərəkət hissəsinin asfaltlanması işlərinə başlanılıb. İki hərəkət zolaqlı olan yola iki qat olmaqla 12 cm qalınlığında yeni asfalt beton örtük döşənir. Ümumilikdə yolun Binəqədi Mehtəbat hissəsinin 42 min kvadrat metr sahəsinin asfaltlanması nəzərdə tutulub. Bundan başqa vətəndaşların rahat və təhlükəsiz şəkildə hərəkətini təmin etmək məqsədi ilə yolun yaşayış məntəqələrindən keçən hissələrində 2,5 metrində yeni piyada səkiləri inşa edilib. Səkilərin kənarlarına 7700 paqon metr səki daşları düzülüb. Hazırda ərazidə piyada səkilərinin hərəkət hissəsinin asfaltlanması işləri aparılır. Yolun yenidən qurulması işləri tam olaraq bitdikdən sonra zərərli olan yerlərdə yol nişanları və məlumat verici lövhələr quraşdırılacaq. Həmçinin piyada zolaqlarının yol cizgi və yol göstərici xətlərinin çəkiliş işləri aparılacaq. Qeyd edək ki, bütün işlər Azərbaycan Avtoyol Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinin nəzarəti altında texnoloji adacılığa riayət olunmaqla və yüksək keyfiyyətlə aparılır. Sözü gedən hissədə işlərin qısa müddət ərzində yekunlaşdırılması nəzərdə tutulub. Bunun üçün əraziyə lazımi sayda qüvvə cəlb olunub. Növbəti mərhələdə yolun Mehtəbat-Görodil hissəsinin əsaslı şəkildə təmiri nəzərdə tutulub.